Tovuz rayonunda yol nəqliyyat hadisəsi baş verib. Bir nəfər ölüb, bir nəfər yaralanıb. Oxlas xəbər verir ki, avtomobil qəzası Əlimərdanlı kəndində qeydə alınıb. Rayon istiqamətində hərəkətdə olan Mercedes markalı mini maşını idarə etmədən çıxaraq aşıb. Nəticədə Əlimərdanlı kənd sakini Əliyev Əhliman Fəzaili oğlu hadisə yerində ölüb. Onun həmkəndlisi Muradov Rauf Arif oğlu isə ağır yaralanaraq Tovuz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Hazırda Rauf Muradovun vəziyyəti ağır qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır.